Sumqayıt şəhərində koronavirus pandemiyasının yayılmasının qarşısını alması məqsədilə reydlər davam etdirilir. Sumqayıt şəhər icra hakimiyyəti başçısı yanında sərnişin daşıma və nəqliyyat idarəsinin nümayəndələri və polis əməkdaşları ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən sakinlərlə profilaktik söhbətlər aparıblar. Xahiş edirəm, təvəqqə edirəm, hər birimizdən, yəni ətrafınızdakı bu həmqrəbəyə, dost tanışa, hamıya deyinək ki, bir mənalı dövlətin daxili qanunları əməlləsin və o cümlədən hər birimizdən xahiş edirəm, vaksinasiyanı oluruz. Yəni bizim bugün xəstəliyə, o ağır, yəni o əlac olunmaz xəstəliyin qarşısını almağı yeganə yolu vaksin olmaqdır. Yəni vaksin nə, bizə nə gətirir? Bizə vaksin, yəni yüngül o xəstəliyə yoluxma verir. Yəni ölümlə nəticələnmir. Ona görə də yəni o qoyulan qayda qanunlara əməlliyiz və vaksin məsələsi bizim gündəliyimizdə olan ən önəmli məsələlərindən biridir. Vaksin olmalıdır. Hər birimiz xahiş edirəm. Qoyulan qaydalara riayət etməyənlər barəsində ciddi tədbirlər görülüb. İctimai nəqliyyat vasitəsi içində bütün sərnişinlər tibbi maskadan istifadə edir, bir dənə sizdən başqa. Yəni görürsünüz ki, bunlara əməl etmədikdə koronavirus yolxumanın sayı gündən günə yuxarı qalxır, yəni çoxalıb. Yəni bunun səbəbi də sizin kimi tibbi maskadan istifadə etməyənlər və gigiyenik qaydalara riayət etməyən vətəndaşlarımızdır. Tələb edirik, xahiş edirik. İctimai nəqliyyat vasitələrində, qapalı məkanlarda, ticarət mərkəzlərində tibbi maskadan istifadə edəsiniz. O boyda yaşlı, o burada orta yaş, ana, bacı, əmi, dayı, niyə onlara qarşı görməsiniz? Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobusdan düşürülüb. O maska ictimai nəqliyyata minməkdən qabaq, yəni sən onu da taxmalısan və o nəqliyyat vasitəsində olan insanlara zərər yetirməməlisən. Mən xahiş edirəm, bütün dostlar var. Bütün qohum-əqrəbaya deyinən ki, bugün bizim bu bəladan qurtarmağın yeganə yolu tibbi maskadır, ara məsafənin qorunmasıdır və təmizliyə riayət eləmək və eyni zamanda vaksin olunmaq, vaksin olmalıyıq. Ona görə ki, vaksin vurulan insan bu xəstəliyə yoluxanda demək olar ki, ölüm həddi və ağır keçirmə həddi minimuma yenir. Ona görə qayda qanuna əməllər. Sürücülərə xəbərdarlıq edilib. Sən bir sürücü kimi, yəni bu insanlara xidmət edən bir vətəndaş kimi xahiş edirəm hər birinə deyinən ki, mənim nəqliyyat idarə etdiyim nəqliyyat vasitəsində tibbi maskasız minməyin. Yəni bu sənə nə verir? Bu xalqımıza nə verir? Bugün respublikada yoluxanların sayının azalmasına, ölümlərin qarşısının alınmasına və eyni zamanda nəqliyyat vasitəsində minən sərnişinləri birbaşa təlimatlandırır ki, hər biri vaksin olunsun. Vaksin bu xalqa nə verir? Vaksin bu xalqa yoluxmanı zəif şəkildə keçməyini verir. Ona görə xahiş edirəm, siz sürücülər, bir mənalı, yəni bu ağır, çətin məsələyə barmaq arası baxmayasınız. Bir daha vətəndaşlardan xahiş edilir ki, koronavirusla mübarizədə ən effektiv üsullardan olan sosial məsafəni qorumaqla bərabər tibbi maskalardan və dezinfeksiya edici məhlullardan mütəmadi olaraq istifadə etsinlər və vaksinasiya olunsunlar. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.